gedəndə Qarabağı azad edəcək demişdi. 20 gün gecə gündüz mənfur düşmənə qarşı igidliklə döyüşdü və Qarabağ azad oldu. Yeni Avaz.com Xəzər TV-yə istinadən xəbər verir ki, söhbət Cəlilabadlı igid kəşfiyyatçı xüsusi təyinatlıların giziri Mədəd Xankişiyevdən gedir. Orta məktəbi bitirdikdən sonra Mədəd ordu sıralarına yollanıb. Cəsarəti və cüssəli duruşu ilə ilk baxışdan diqqəti çəkən Mədəd kəşfiyyat taburuna cəlb edilib. Hərbi xidmətini başa vuran Mədəd Xankişiyev vətənə xidmətini orduda qalaraq kəşfiyyatçı kimi davam etdirib. Sonra daha peşəkar hərbiçi olmaq üçün kəşfiyyat kurslarına qatılıb. Vətən müharibəsində xüsusi təyinatlı qüvvələrin kəşfiyyat taburunda gizir kimi iştirak edib. Mədəd Xankişiyev vətən müharibəsinə 27 sentyabrda Kəlbəcər istiqamətindən başlayıb. Cəbrayıl, Füzuli və Xocavənd istiqamətində gedən şiddətli döyüşlərdə şücaətlə döyüşüb. Düşmənin bir neçə canlı qüvvəsini məhv edən qəhrəman Gizir oktyabrın 15-də Xocavəndin Tux kəndi istiqamətində yerləşən yüksəklik uğrunda gedən Əlbəyaxa döyüşdə bir düşmən zabitini və onlarla əskərini məhv edib. Özü isə başından aldığı güllə yarasından şəhid olub. Mədəd Xankişiyev ölümündən sonra Azərbaycan bayrağı və Rəşadət ordenləri, həmçinin vətən müharibəsi iştirakçısı medalı ilə təltif edib.